Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Salam, hər vaxtınız xeyirli olsun bizim dəyərli izləyicilərimiz, idmançılar, idman sevərlər və idman xadimləri. Kim sevərsə idmanı, Poladdan da olsun canı. Və bu adı da şuar götürüb, verilişimizin adını belə qoydu. Əziz tamaşaçılar, deyilənə görə iki nüans insan sağlamlığına yaxşı təsir göstərir. Biri idman, digəri də gülüşdür. Ay sol, Məhəmməd, məhz biz bu verilişdə idman eləməyəcəyik. Bir dəqiqə, niyə idman eləmirik ki? Bu cüssə, bu bədən. Belə idmansız bədənimiz var axı. Niyə yoxdur, ayın adı? Məndə var, məndə var, bax. Hərkətlər var bir dəqiqə. Herkesə bak. Yaxşı. Mən idman eləyəcəm. Yaxşı, sən idman eləyərsən. Bax, Məhəmməd, dinən görün, birinci qonağımız kim ola bilər? Bax, gör hardayıq. Bakı Olimpik stadionundayıq. Ay, sağ ol. İlk qonağımız kim ola bilər? Kim ola bilər? Os. Stadionda yox, tarif et. Tak, tak, tak. Yox, Məhəmməd, yox, düz sapladım. Kim ola bilər, ay nadir? Biraz da yaxına gedək. Meydança. Aha. Futbol. Qapı. Bir nömrə. Futbolda bir nömrə. Ay, sol. Nadir. Ha. Nadir, ciddi sənsən. Əlbəttə onu ki. Necə gətirə bildin bura? Zəncinə. Nadir. Ha. Sən bugün bizim birinci buraxılışımızda, birinci qonaq. Ha. Cristiano Ronaldo'nu gətirmisən? Yox, Dembele. Dembele nə edir? Cristiano Ronaldo olmalı. Qapı deyirsən, top deyirsən, ən çox qol vuran futbolçu kimdir? Cristiano Ronaldo'dur da. Yox, Məhəmməd, yox. Bizim qonağımız elə Cristiano Ronaldo'nun topların tutan adamdır. Cristiano Ronaldo topları tutan adam. Millimizin sabiq qapıçısı. Millimizin sabiq qapıçısı. Kamran. Ağayev. Hə. Bu dəfə Kamran qapıda dayanmayacaq. Qapıda sən dayanacaqsan. Bax deyirdi, nə idmançıyam, bədənim var. Düzdür? Ay sol. Qapıda sən dayanacaqsan və o sənə 11 metrlik cərimə zərbəsi vuracaq. Mən də sənə söz deyim. Mən o topları qaytaracağam, öz suallarımla da ona qol vuracağam. Əminsən? Hə, əmin deyirəm, sənin dayınam mən. Verilişdə yiyir. Yaxşı. Xoş görüşdük. Xoş gəlmişsən, Kamran. Çox sağ ol. Çox şad oldum. Tamaşaçılarımız da çox şad olar ki, səni ilk verişimizdə, ilk qonaq kimi görməyək. Şaddılar. Çox şaddılar. Görək də. İnşallah görəcək inşallah. Kamran, bax, indi səni bir həmkarımla tanış eləyəcəm. Gələcək nəsiləm sözün əsl mənasında mənəm deyir. Məhəmməd. Nədir, bir daha sağ ol. Niyə ləhliyir? Kamran bəy, idman. Bir müddət ara vermişim idmana. Yenidən qapçı olaraq kariyerimi davam etmək istəyirəm. Bugündən artıq məşqlərə başlayıram. Aha. Kim sevirsə idmanı verişində, nadirdən bir yerdə. Bugün ilk verişimizin qonağı sizsiz. Məsləhət edirəm, arıqlama elə, belə qapını tutacaqsan sən. Belə qalan. Ha, belə. Mən girk edim məşq elə. Yox, elə belə elə. Belə yaxşıdır. Sözün əsr mənasında çox böyük həvəsi var. Deyir qapçıyam, məndən hələm. Oyunçular top keçirdə bilməz qapıda. Düz deyir də, hər rəngdən var özdə qardaşın üstündə. Rəngarəng qapısıdır da, belə deyir. Məhəmməd Hüseynov. Məhəmməd, biraz məşq elə, biz də qonağımızdan həmsöhbət olaq, yenidən çağıracaq. Gəlirəm. Hə, gəl, məşq elə gəl. Kəmrə bəl, qaçışma baxın, necə qaçıram, necə qaçıram. Belə bir ceyrandır. Bax, Kamran, bir yaxı xatırlatdım ki, kim sevirsə idmanı verilişinin ilk bölümüdür. Birinci bölümüdür. Birinci qonağısan. Bax, Kamran, sual elə buradan yaranır ki, niyə görə qapçılar bir nömrədə, yəni nömrəsi bir olur onların? Niyə 9 yox, 8 yox, 1? Nömrə bilirsiniz nədir? Bu nömrə dədədən, babadan da lap əski köhnə deyək də, belə köhnə futbollarda. Ümumiyyətlə, 11-dən sonra meydançıya çıxan, 11 nömrədən sonra meydzamenə çıxandı, belə deyək. Heyətdən yerin dəyişən futbolçu 12 nömrə, 13 nömrə, 14 nömrə belə. Orada, məsələn, 99 nömrə, nə bilim, 78 nömrə. Bunlar olmur. Tək-tük nadir hallarda görərdin. Yəni, nadir sən demirəm, o nadir deyirəm ki, bu hallarda görərdin.
İndi elə bir müasir futboldur ki, məsələn, hər kəsin bir sevdiyi rəqəm var. Məsələn, mənim özümün bir rəqəmindən xoşum gəlir. Məşqə göndərmişəm Kamran. Karbonhidrat deyə konkret, ha? Nə? İçinə bir şey qoy da onu. Mən də yiyim də, qoyuram. Nuş olsun, nuş olsun. Size bir sualım var. Mən də bir profesyonel bir qapıcı olmaq istəyirəm. Olacaqsın. Bəli, üzr istəyirəm. Profesyonel bir qapıcı olmaq istəyirəm. Siz oyunlardan əvvəl nə yiyirdiniz, nə içirdiniz? Mən də onu məsləhət bilirəm. Elə şey yoxdur, kim nə tapdı o yer, elə şey var, burada belə şey yoxdur. Nə tapdı yer. Beşəcə idmanda belədir. Ümumiyyətlə, bir çox idmançılar elə bilir ki, ancaq idman eləmək, mən idmanımdan qalmıram ki, belə bir söz deyirlər. Əsas, kimsə sənin rəqibin deyə, əgər 4 saat idman edirsə, sən deyə 10 saat da idman eləsən, bir yetərli deyil. Yetərli nədir? İdmandan qabaq iki şeyə diqqət eləməlisən. Biri yatmağındır, rejim deyirlər ruslar, rus dilində deyir, bir də pitaniya. Qidalanmağından sənin ən önəmli şeylər budur ki, sən qidalanmağından yatmağın idmandan qabaqdır. Çünki sən yatmasan əgər qidan düz olmasa, sən məşq edəndə o sənin gücündən, enerjindən yox, sənin bədənin gücündən gedir. Yəni belə deyək də, bədənindən gedir. O sən halsızlaşdıracaq. Ona görə yeməyə diqqət eləyəsən gerək. Get sən Allah saxlasın. Get məşq elə. Get. Yaxşı. Məhəmməd Cavid. Məşqim elədim, gəldim. Aha. Bir sualla gəldim. Buyur. Aşpazlarla qapıçılığın bağlılığı nədir? Yaxşı aşpaz olur bu qapıçılar. Niyə bu makaron süzürlər bu oyuna, nə inirlər? Yəni bu ona görə deyirlər ki, məsələn, bir oyunda çox top buraxırsansa, deyirlər qapısını aşpazdan elədilər. Neçə dəqiqə ən uzun müddət yerdə yatmışsınız, vaxta baxmışsınız ki, bu vaxt bitsin? Yəni, o qədər. Çox olur. O qədər. Yəni, oyun bitincə uzatmaq olur da. Yəni, yəni mənim məşqçimin belə bir sözü olub ki, meydançada əgər bir ot qırıntısı da sənə qəlibi və xeyir verirsə, ondan istifadə edir. Amma təbii ki, yəni, olduğu, mən olduğu deyiləm, idmandan yəni, rəqibi necə alladırsan rəqibi topla? İstəyirsən topla alladı, istəyirsən quşa bağa belə eləsin, baxsın, baxmadın ama sən görsən rəqib deyilsin. Hə, rəqib deyilsin. Bax, Şamran, çox çox üzr istəyirəm səndən, belə bir sual verim. Profesional futboldan söhbət elədin, oyundan söhbət elədin. Rəşad Sadıqov, tanıyırsan, bilirsən, yaxın dostsuz, yoldaşsız, həmkarsız. Belə bir, buraxılışların birində belə bir söz işlətdi. Kamran Ağayev qapıda duranda, mən kürəyimi lap arxayın Kamrana söyküyürəm. Kamran Ağayev kürəyin kimə söyküyür? Birinci, indi o idman baxımından deyir. Bunun tam ciddi cavab verirəm buna, zarafatsız. Mənim də oynadığım o dönəm var ki, o milli yığmadan xatırladığınız dönəmlər var ki, orada mənim məsələn qabağımda Rəşad oynayırdı, sağımda nə bilim, kim, Əfran, Rauf, Cavid, yəni hamı Ruslan Abışov, hamı yəni Mahiş Şürov, hamısı belə deyim də yaxşı futbolçular idi. Amma elə hallar olurdu ki, məsələn, səndən sonra Setkar. Qaysın. Onlardan dinlə, ondan dinlə. Kamran bəy. Aynen. Portuqaliyada futbol oynadığınız zaman, bu avişlərinin qapısını qoruduğunuz zaman sizə penal zərbəsi vurulmuşdu. O penal zərbəsinə vuran şəxsin qohum əqrəbəsi ilə bir tanışlığınız var sizə? Mən bu avişdə də oynayanda bildim hansı deyirsiniz. Yəni, niyə görə? Mən bunları dəqiqliklə bilirəm ki, çünki bu həyat tərzində çox çıxır qabağıma. Bu sualları verirlər, hərə bir şey deyir. Deyir ki, baxıram ki, paylaşıblar, adam utanır, doğrudan da adam utanır. Getmişik ora, amma nəticə baxımından stadion ağzına kimi dolmuşdu. Hamı Benfica'nın qələbəsini gözləyirdi. Nəticə elə oldu ki, biz birinci hissə 3-1 idi. Daha doğrusu 3-0 durduq biz. Birinci hissə köpü sərfimizdən, yəni komandanın sərfindən top buraxdıq. 1-0, 3-1 oldu hesab. İkinci hissə başlayan kimi mən başladım oyunu gecikdirməyə, ritm aşağı salmağa. Bunda şey qıcıq yaradırdım. Təsəvvürlə 65 min adam var stadionda, 65 min adam bir ağızdan, o dillərini də bilmirəm, bəlkə söylürlər, təbrik edirlər, bilmirəm. Epsot olur da, penal olur qapıya.
3-1 olur o. Penal olanda da o penalı vuran oyuncu, yani adamlar, yani sonra İspanya Ligasına getirilen futbolcu, o penalı vurandan sonra tüpürür mənə tərəf. 11 metreden tüpürür. Onu heç kim görmür. Prosto tüpürəndə məndə qızıq yaranır. Ücək, nə Portugal, nə İngilizce keçirəm. Öz dilim. Azərbaycan dilindəki, hə. Baya dəvət edir. Dədəm, babamın bir sözü var. Nə yiymişsən, turşu. Hə, turşu var. Eşitmişsən, aş, qovur. Ondan bir dənə gedir. Ona ki, yani maraqlanıram da deyirəm onunla. Sağ olun. Maraqlanması çox. Vətən maraqlanıram ki, başqa maşından çıxardırdılar. Lisbon'da. Komandadan çıxmırdım da başqa maşından çıxdım. Ya 65 bin adam gözləyir, indi buraya. Hə, vay, vay, vay. Ronaldo çox əsəbləşirdi. Əsəbləşmirmişdi, gülürdü. Gülürdü, hə? Hə, gülürdü. Bir əl hərəkəti olmuşdu, dedilər Ronaldo'nun. Yürək göndərir, yoxsa? Yox, mən eşitdiyimə görə əl hərəkəti olub, siz ona içərdə bir cavab vermişsiniz, Portuqaliya dilində və İngilizcədə yoxsa yox? Orada bir episod olur, ikinci zərbəsindən elə bir Alves çox hündürdü, həddindən artıq hündürdü Alvesdən. Belə baxırsan, İbrahimovic kimi, yəni hündür futbolçudur. Elnur məndən də balacadır, Allah verib. Elə bir, orada bir episod olur, şeyin başın partladır. Elə bir sarıqlayırlar başını, yenə oyun davam edirdi. Orada heç nə olmuyor. İkinci Uqlavayda yenə də eyni episodla atlanır, qoyur. Cihanın sıdıqda elə bir başına vurur, birə-bir mübarizədə. Ara qarışır, Elnur başlayır. Orada da 0-0 olur. Dəqiqə 0-0-dır. İndiyənə kimi yenə əslində özəl şeyləri biz xalqa danışmamalıyıq. Orada dartışır belə, ora-bura dartışır. Nə Mahir oradan Elnura deyir ki, da üzr istəyirəm ifadəmə görə. Nə qaçırsan, nə haykü qaldırmışsan deyir. İstəndirmə olar, bu saat 5 dənə vuracaqlar bizə. Səs eləmə elə deyir, ayılmayıblar. Oyun qutarır ki, 15-20 dəqiqə qalıbdır qutarmanı. Yəni 70-di, nəmin neçəni dəqiqədir. Amma bu da Elnurdan qaçır, Pepe də bunu belə tutur. Easy, easy, my friend, easy belə. Mən də Elnurdan Pepe'yə baxıram da belə. Bir də gördüm başını qaldırır Pepe'yə ki, düz demirəm, Pepe qədər aşıq belə deyir. Söndüm Rəşadakı, gördüm Rəşad oturub yerə, əlin üzünə tutur. Deyir, amma bunlar nə danışır, alıram. Mən də bir dənə sual verim. Mənə kiməsə oxşadırsan? Yox, sən elə kəmbar. Amma mən sənə bir nəfər oxşadıram. Kimə? Desəm inciməsən mənlə, o Hindistan filmlərində pis rollarda oynayan kişilər olur. Ailə dağıdan zad edir. Ailə dağıdan zad edir. Bayaqdan o qorxuram ki, müşkürsün mənə. İstəyərdik sənin vasitəndən, dostlarından zarafat edək. Bax, misal üçün. Necə edək onu? Əfrana zəng edək. Aha. Deyək ki, Türkiyədən qonağımız gəlib. Mərhaba abi, nasılsınız? Onun formasını baha qiymətə almaq istəyir. Ha. Razı sala bilərsən. 30 min desin, nə qədər desin? Bir qiymət deyək. Yox. İmzalı formanı istəyir. Soyub eləyərək bu. Əfran elə adam deyil. Əfran, nə tərsən? Axşamı xeyr. Sağ ol, sağ ol. Axşamı xeyr, əkəm. Narahat edirəm. Münasibdir, danışa bilirsən. Buyur, buyur. Demək, mənim yanımda bir qardaş var, Türkiyədən gəlib. Mərhəb, abi. Sənin, mərhəbələr, mərhəbələr. Sənin formanı axtarır, deyir ki, bəs belə-belə, qoy bir dənə qırağa çəkileyim, bir dənə gözlə. Abi, lütfən həll et bu işi, rica ediyorum sənə. Gözlə bir dənə. Demək, Əfran, söhbət bir sənədir, bu sən maykanı istəyir, formanı istəyir də. Bir sataq bunu. Yaxşı bir dənə qiymətə, yaxşı qiymətə sata bilərik. Nə deyirsən bunu? Qoy özünə verim, özü sənlə danışsın. İstəyirsən, sən də dinən də, dinən mənim formam, dinən nə bilim də, bas bağla da, dinən nə istəyirsən, dinən deyirsən. Verəm özünə, ala. Bas bağla da, bas bağla, bana bir şey yoxdur, prosu satmalı deyə satırıb, mən verəm ona həngədə, bir sürü gəlsin, axşam salağına oraya götürsün. Pul qazanırıq da, pul qazanırıq. Mən qazanmıram, mən hala boşuz, mən sənə özü qazanırıq. Mən sənə adından danışa bilərəm. Yox, sən yox, sən daha sən eləmə vasıq qoyur, deyəm. Qoy elə, qoy, satmaq deyəm, artıq qoy, getir, satsın, nə istəyirəm. Efran abi, selamün aleyküm. Abi, duydum ki, formanı bana hediye ediyormuşsun. Haa, heç bir problem yok. Kemran Bey bana dedi ki, 20.000 manat en ucuz formasını satışı, bak sen hediye ediyorsun. Burada paraya konuşuyordu benimle. Ben hediye ederim, ben hediye ederim, heç bir problem yok. Abi, adamın kalbini genişliğini görüyor musun? Kamran Bey. Paycan. Növbəti bir rubrikamız. Aha. Sınaq rubrikasıdır. Aha. Bizim bu Məhəmməd Hüseynovu zəhmət olmasa sınaq.
Kapıdasın mı? Bak ya ben sen böyle bir söz diyeyim de. Bilirsen de top adamdan 3 defa süratli olur. Ben. Kapıcıdan. Ben. Bizden yok da yanımız. Yok yok. Karından o değil. Gerek meydan soya gerek. Gerek meydan inirik. Sınıyak Muhammed'i. Sağ ol aşağı. Biz de sağ ol. Çay reklamı bilen hele yok. Kim sevirse idmanı Polat'tan Polat canı.